Salam, hər bir vaxtınız xeyirli olsun. Demək, belə bir ət çəkəni təmirə gətiriblər. Servizdə də olub, deyiblər mühərrik xərəbdir. Bir-iki ustada da olub, ustalar da deyib mühərrik xərəb. Çalışaq, bərpa eləyək, ortanan nəticəni bir yerdə izləyək. Demək, ət çəkəni detal söktük. Deyilinə görə ki, mühərrikdə problem var. Demək, problemi aradan götürdük. İndi yığmağa çalışırıq. Boğazından gələn ətin suyu üçün olan şlanqı da taxdıq. Demək, bizdən öncə sökənlər şlanqı yerini düz taxmadıqlarına görə bu hissələr də ətin suyudur. Bunu da təmizləyək. Təmizlədik, şlanq bura taxılmalı idi. Hər bir şey qanun qaydasında. Əlavə olaraq kondensatoru dəyişdik. Vtulkanı dəyişdik. Vtulkada da problem var idi. Bu hissələrdə təmizlədik. Şlankı da öz yerinə taxdıq. Mühərrikin alt yastıqları taxılıb. Burada dərman vurmuşuq. İndi təmizləyəcəyik bu hissəni də. Demək, müştərinin özünə demişəm, bu setka yox, böyük bir setka qoyar. Demək, bu da nəticə. Hər bir şey işləyir, boğazı da əsmir. Boğazı da əsmir. Bu qədər. Çox sağ olun, izlədiyinizə görə.